44 günlük vətən müharibəsində Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərimizin xatirəsinə həsr olunmuş Braziliya Jiu-Jitsu döyüş sənəti üzrə Ümumrespublika seminarı keçirilib. 2907 ad altında baş tutan seminarla bağlı danışan Azərbaycan-Braziliya Jiu-Jitsu Federasiyasının prezidenti Aqil Acalov sözü gedən tədbirin yarışlara hazırlıq məqsədi daşıdığını deyib. Şəhidlərin xatirəsinə həsr olunmuş bu günlər bizim Ümumrespublika seminarımız keçirilir. Bu seminar Azərbaycanda Braziliya Jiu-Jitsu döyüş sənətinin banisi Talih Həsənovun başçılığından keçirilir. Mövcud şəraiti nəzərə alsaq pandemiya dövrünü 100-ə qədər idmançının seminarda iştirak eləməyi bu Azərbaycan idmanı üçün, xüsusilə də ki, Braziliya Jiu-Jitsu Federasiyası üçün çox böyük bir nailiyyətdir. Təbii ki, hər bir seminar bir yarışa hazırlıq məqsədi daşıyır. Bizim indi qarşıda dünya çempionatı olacaq və digər beynəlxalq turnirlər var ki, milli yığma komandamız iştirak eləyəcəklər. Və ondan da əlavə Azərbaycanda da təbii ki, Bakı birinciliyi, Respublika birinciliyi və öz ənənəmizə sadiq qalaraq müxtəlif zamanlarda şəhidlərimizin, Qarabağ şəhidlərinin vətən müharibəsində həlak olmuş insanların xatirəsinə həsr olunmuş turnirlər təşkil olunacaq. Yəni öz dəstək xəttimizə davam. Ardından komandanın baş məşqçisi və eyni zamanda Azərbaycan-Braziliya Jiu-Jitsu Federasiyasının vitse-prezidenti Anar Səfərov qarşıdakı yarışlarla bağlı danışıb. Avqust ayının bu ayın 18-dən 23-ünə qədər Ukrayna Lvov şəhərində AJP beynəlxalq turnir keçiriləcək. Orada yığma komandamızın 12 üzvü, müxtəlif yaş qruplarında 12 üzvü iştirak eləyəcək. Hazırlıqlar davam edir. Elə seminardakı, yəni seminarın keçirilməsi də idmançıların ora qatılması və qaydalarla tanış olması üçün böyük bir yəni bizim üçün fürsət oldu. Eyni zamanda da ustalar arasında noyabr ayının 12-dən 20-sinə qədər Birləşmiş Ərəb Əmirliklərinin paytaxtı Abu Dhabi şəhərində ustalar arasında dünya çempionatı keçiriləcək. Yarışda eyni zamanda həm federasiya rəhbərliyi, həm də idmançı kimi də iştirak edəcəm mən. Bu günləri bu qədər adamın burada olmağı özü bir uğurdur və mənə gəlir ki, gələcəkdə seminarların sayı daha çox olsa və kütləvi olsa, bu sırf bu döyüş növü üçün çox faydalı olar. Ümumiyyətlə bizim Azərbaycan idmanımız üçün çox yaxşı olardı. Bilirsiniz də Jiu-Jitsu növü dünyada sırf döyüş növlər arasında öz xüsusi dəstək xətti var və ona görə mənə gəlir ki, Azərbaycanda onun inkişaf olunması yaxşı olar. Qeyd edək ki, seminarda Azərbaycanın müxtəlif bölgələrindən 100-ə yaxın idmançı iştirak edir. Fərrux Həsənli, Zaur Hacıyev, Baku TV.